bilirsiniz, o zaman bu qanunların qəbul edilməsi özü bir inqilabi addımdır. Çünki çox ciddi bir qamət var idi və o zaman Milli Məclisin üzvü birinci xanım Mehriban Əliyevanın, Mehriban xanım Əliyevanın təşəbbüsü ilə bu qanunlar qəbul edildi parlamentdə və düşünürəm ki, şübhəsiz ki, mənim 10 ildən artıq bir müddət keçib, digər qanunun qəbul edilməsindən artıq 5 ildən artıq müddət keçmişdir və daha doğrusu 7 ilə yaxın müddət keçmişdir və bu müddət ərzində ictimai münasibətlərdə xeyli dəyişikliklər vardır. Eyni zamanda yeni-yeni müəyyən təcrübələr də var qanun tətbiqi ilə bağlı və o görünür ki, bəzi dəyişikliklərə zərurət yaranmışdır. Bu zərurətin həm Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyaya, həm də eyni zamanda praktik olaraq bu qanunların işləmə mexanizmi daha da təkmilləşdirilməsi ilə bağlıdır və bununla bağlı da bildiyim qədər müəyyən dəyişikliklər layihəsi hazırlanır və dəyişikliklər yəqin ki, parlamentə təqdim olunacaq. Parlamentdə bir neçə dəfə bu məsələlər belə deyək, bağlı ictimai müzakirələr həyata keçirilmişdir, xüsusilə mərkəz olaraqın qarşısının alınması ilə bağlı yeni konvensiyaların, Avropa Şurasının konvensiyası ilə bağlı məsələlərlə, məsələ ilə əlaqədar da müzakirə olunmuşdur və ümid edirəm ki, hər zaman olduğu kimi Azərbaycan Respublikası birinci vitse-prezidenti Mehriban xanım Əliyeva tərəfindən bu məsələlərə dəstək veriləcək, dəstək verilir, verilməkdə də davam edəcəkdir və biz həm qanunlarda dəyişdik, həm də real olan institusional təsisatların səlahiyyətlərinin daha da genişləndirilməsinə və struktur dəyişikliklərinə, eyni zamanda vətəndaş cəmiyyəti üçün yeni imkanların yaranmasına şahid olacağız. Əhməd Hanım, sonuncu sualınız, mühafizə orderi Azərbaycan ailəsini qoruya bilirmi? Bugünləri mühafizə orderlərinin, əvvəllər ümumiyyətlə mühafizə orderi baxmayaraq ki, qanuna da vardı, onun tətbiqi ilə bağlı problemlər vardı, tətbiq olunmurdu. İndi son illərdə mühafizə orderi müəyyən tətbiqi proseslərinə başlanılıb, bu doğrudur, elə geniş miqyas almayıb. Bilirsiniz, bizim cəmiyyətimizdə bu ailədə olan münaqişələrlə bağlı ailə sirridir deyə ondan bağlı məlumatlar verilmir, qeydə alınma prosesindən bağlı. Sonradan ərzənin geri götürülməsi məsələsi var. Burada eyni zamanda digər təsir göstərən stereotiplər var ki, bütövlükdə bu prosesin uğurdan həyata keçirməsinə mani olur. Eyni zamanda bizim bu istiqamətə isə durum, hüquq mühafizə orqanlarının müəyyən təcrübəsinə ehtiyac vardır və bu məsələyə daha həssas yanaşmasına ehtiyac vardır. Bu, digər tərəfdən, bütövlükdə ailəni qorunmağın mexanizmi hansısa bir, belə deyək ki, kağızla ola bilməz. Ailənin qorunması, ailə dəyərlərinin qorunması tamam fərqli bir dünya görüşün yaranması, inkişaf etməsi.